Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Qaraheybət aviasiya poligonunda Mi-17 tipli hərbi helikopterin təlim uçuşları yerinə yetirərkən qəzaya uğraması ilə bağlı bəzi detallar ortaya çıxıb. Real TV-nin efirində yayımlanan sujetdə bildirilir ki, qəza baş verən zamanı helikopter toxunuşlarının arası bir neçə saniyə olmaqla iki dəfə yerə çırpılıb. Birinci çırpılmada bəzi hissələr, kiçik təkər, maşını məxsus pilləkən və raket bloku gövdədən ayrılaraq kənara düşüb. Güman olunur ki, məhz ilk toquşma nəticəsində təkan polkovnik leytinant Emil Cəfərov və kapitan Ramin Abilovu helikopterin zərbə anında parçalanmış səsindən bayıra tulluyub. Nəticədə hər iki hərbiçi az xəsarət alaraq ölümdən xilas olublar. Ardınca helikopterin pərinin fırlanmasının gücü eyni zamanda torpaqla toquşmadan sonra maşının gövdəsinin yerin üzəri ilə dartılaraq sürüşməsi ikinci təkana səbəb olub. Bu isə yanacaq çənəni yırtıb. Beləliklə, yanacaq bayraqmağa başlayıb. Ani qığılcımdan yanğın baş verib. Torpaq səthinə ikinci çırpılmada baş verən partlayışla nəticələnən yanğın olub və 14 nəfər hərbiçimiz həlak olub. Dünən Bakının mərkəzində keçirilən Salih Rüstəmova azadlıq aksiyasında saxlanılan 5 nəfərə məhkəmə hökm oxuyub. Sabail rayon məhkəməsinin verdiyi hökmə əsasən ictimai fəallar İlham Hüseynov 30 sutka, Elçin Teymurov 25 sutka, Elxan Əliyev 20 sutka, Səyyad Quliyev 15 sutka inzibati həbs cəzasına məhkum olublar. Saxlanılanlardan Rüstəm İsmailbəli də 30 sutka inzibati həbsə məhkum edilib. Həbsdə olan sabiq deputat Rafael Cəbrayılovun həyat yoldaşı Aida Cəbrayılova mərhum ərinin qardaşı Elşən Cəbrayılovu cinayət törətməkdə ittiham edib. Genavazın məlumatına görə Cəbrayılova bu barədə Bakı Ağır Cinayətlər Məhkəməsinə vəsadət verərək qayını Elşən Cəbrayılovun cinayət məsuliyyətinə cəlb olunmasını istəyib. Mərhumun həyat yoldaşı iddia edir ki, ərinin ittiham olunduğu cinayət əməllərinin əsl səbəbkarı qayını Elşən Cəbrayılovdur. Bu deyib ki, Elşən qardaşını ağır duruma salıb, özü Türkiyə və Macaristanda tikinti biznesi ilə məşğul olur. Elşən Cəbrayılov, Rafael Cəbrayılovun cinayət işi üzrə zərər çəkmişlərlə mənzillərin və qeyri-yaşayış sahələrinin girov qismində ayrılması və satılması barədə müqavilələr bağlayıb, mühürlə təsdiq edib, vətəndaşlardan pulları qəbul edib. Səndim Elşən Cəbrayılov vergi orqanlarının əməkdaşları ilə əlaqəyə girərək 7 milyon vergi ödəməkdən də yayınıb. Dünən Moskvada Azərbaycan, Ermənistan və Rusiya baş nazirlərinin müavinləri Şahin Mustafayev, Miher Qriqoryan və Aleksey Avirçukun iştirakı ilə üçtərəfli işçi qrupunun iclası keçirilib. Ermənistan kivlərinin verdiyi məlumata görə, baş nazirlərin müavinlərinin iştirakı ilə işçi qrupu yaxın günlərdə regional kommunikasiyaların açılması üzərində işini davam etdirəcək. Ancaq görüşdə nələrdən danışılıb, hansı nəticələrin əldə olunması barədə mətbuatda məlumat yerləşdirilməyib. Qeyd edək ki, baş nazirlərin müavinlərinin görüşü hələ ki yekunlaşmayıb, lakin növbəti görüşün yeri və vaxtı barədə dəqiq məlumat verilmir. ABŞ-ın dövlət katibi Antony Blinken Bakını və İravanı dialoqu bərpa etdiyi üçün alqışladığını bildirib. Eyni zamanda o, tərəfləri humanitar məsələlər üzrə aktiv dialoqa dəvət edib. Blinken tərəfləri minaların zərərsizləşdirilməsi, itkin düşənlər, beynəlxalq hüququn pozulması məsələlərdə daxil olmaqla humanitar dialoqda irəliləyişə nail olmağa çağırış edib. Dövlət katibi eyni zamanda bir sıra həll olunmamış məsələlərin qaldığını bildirib.
O, bunun sərhədlərin delimitasiyası və demarkasiyası, eyni zamanda region ölkələrinin inkişafı üçün nəqliyyat kommunikasiyalarının açılması olduğunu bildirib və ümid edib ki, birgə iş eyni zamanda Rusiya ilə əməkdaşlıqda bu məsələlərdə də irəliləyişlər əldə olunacaq. Gələn ildən Azərbaycanda avtomobilləri nağd pula alıb satmaq mümkün olmayacaq. Nağdsız hesablaşmalar haqda qanun edilən dəyişikliyə əsasən, avtomobillərin alqı-satqısı gələn ildən yalnız nağdsız qaydada həyata keçiriləcək. Hələ ki, maşın alverçilərinin çoxunun bu qaydadan xəbəri yoxdur. Lakin xəbəri olanlar bildirirlər ki, rüsumlardan sonra nağdsız ödənişlərin tətbiqi qiymətlərə az da olsa təsir edəcək. Ekspertlər isə yeni qaydanın alıcılarının işinə yarayacağını deyirlər. Çünki alqı-satqı əməliyyatlarında istənilən halda aldadılan tərəf alıcılardır deyə ekspertlər bildirib. Və sonda sabaha gözlənilən hava haqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq. Əsasən yağmursuz keçəcək şimal-qərb küləyi gündüz mülayim cənub-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 4-7, gündüz 9-13, Bakıda gecə 5-7, gündüz 11-13 dərəcə isti olacaq. Atmosfer təzyiqi 769 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 60-70% olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz olacaq. Lakin gecə və səhər bəzi yerlərdə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 1-6, gündüz 8-13 dərəcə isti. Dağlarda gecə 3-8 dərəcə şaxta, gündüz 0-5 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.